Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Nəhayət ki, çoxdandır gözlənilən xəbər gəldi. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən verilən məlumata görə, Azərbaycan radio və televiziyası artıq Kəlbəcərdə yayımlanır. Teleradio tərəfindən Kəlbəcər şəhərində 17 metrlik yeni metal güllə istismarı verilib. Beləliklə, Kəlbəcər şəhəri və ətraf rayonlarında 8 televiziya, 1 radio yayımı təmin olunub. Nazirlikdən verilən məlumata görə eyni zamanda Xocabənd rayonunun Hadrut qəsəbəsinin Şahyeri stansiyasının işinin bərpası istiqamətində də işlər gedir. Bu ilin sonuna dək stansiyanın istismara veriləcəyi gözlənilir. Bu stansiya istismara veriləcəyi təqdirdə Xocabənd, Cəbrayıl, Füzuli rayonlarının ərazisində radio və televiziya yayımı təmin olunacaq. Nazirlikdən verilən məlumata görə Qubadlı stansiyasının infrastrukturunun yenidən qurulması işləri də gedir. Zəngilan rayonu ərazisində yerləşən mövcud Mincivan stansiyasında müvafiq rekonstruksiya işləri görülür. Bugün Cəbrayıl şəhərinin işğaldan azad edilməsinin bir ili tamam olub. Bununla bağlı Prezident İlham Əliyev Cəbrayıl şəhərinə səfərə gedib. Səfər çərçivəsində Prezident Cəbrayılda KAMAZ ASC-nin və Gəncə Avtomobil Zavodu İstehsalat Birliyinin birgə servis mərkəzinin təməlini qoyub. Eyni zamanda Prezident Cəbrayıl yarımstansiyasının açılışında iştirak edib. Səfər çərçivəsində Prezident İlham Əliyev Şərqi Zəngəzur İqtisadi rayonunda yaradılacaq Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının təməlini qoyub. Dünən oktyabrın 3-də Prezident İlham Əliyev Suqovuşanda Azərbaycan bayrağının ucaldılması mərasimində iştirak edib. Mərasimdən sonra o, mətbuat nümayəndələri qarşısında Ermənistanın keçmiş prezidenti Serj Sarkisyana, necə deyərlər, bir iki söz göndərib. O, Serj Sarkisyanı Ferrari adlandırıb. Stat. Ferrari Serj Sarkisyanın özüdür, çünki o, müharibə zamanı Xankəndiyə soxulmuşdu. Güya orada hansısa işlər görəcəkdi. Amma görəndə ki, Azərbaycan ordusu artıq gəlir və onun qulağından tutub Bakıya gətirə bilər, qorxaqcasına oradan Ferrari kimi qaçdı. Statın sonu. Prezident çıxışı vaxtı Serj Sarkisyanı Serjik deyə adlandırdı. Prezident bu cür xitabı Sarkisyanı alçaltmaq üçün istifadə etdiyini bildirib və deyib ki, bu onun elə əsil adı və soyadıdır. Stat. Bizim arxivlərimizdə bu məlumat var. Onun metrikasında, yəni doğum haqqı şəhadətnaməsində, onun komsomol biletində Sarkisyan Serjik yazılıb. Sonra bunu edib Sarkisyan Serj. Güyə Serj, necə deyərlər, məqbul bir addır. Statın sonu. Çıxışına davam edən prezident daha sonra bildirib ki, müharibə ilə bağlı təhlillər onu göstərdi ki, müharibəni uzan tərəf Serj Sarkisyandır. Və onun kimləridir. Bu məğlubiyyəti Paşinyanın üstünə atmaq istəyirlər. Prezident müharibəni uduzmaqda Paşinyanı yox, məhz Serj Sarkisyanı məsul tutdu. Və deyib ki, Paşinyan 2018-ci ildə hakimiyyətə gəlib və onun bu iki il ərzində nə ordu yaratmağa gücü olub, nə də ki, dırnaq arası möhkəm ordunu dağıtmağa. Bu ordunu yaradan Serj Sarkisyan olub və o, Ermənistanın müdafiə naziri olub, daha sonra baş nazir, daha sonra isə prezident administrasiyasının rəhbəri. Bundan sonra Təhlükəsizlik Nazirliyinin rəhbəri olub, 10 il isə prezident postunda oturub. Prezident Serj Sarkisyana məğlubiyyəti Paşinyanın üstünə atmamasını bildirib. Stat, qoy Serjik bu məğlubiyyəti Paşinyanın üstünə atmasın. Paşinyan nə edib? O başqa məsələdə ancaq biz Serjiki məğlub etmişik, onu diz çötürmüşük.
onun belini qırmışıq. O bizim qabağımızda, onun qurduğu ordu bizim qabağımızda diz çöküb. Bugün mən buradayam. Ali baş komandan kimi keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin ərazisindəyim. Serjikin kişiliyi çatırsa gəlsin bura. O kişilikdən danışır. Qafqazda kişilikdən danışır. Birincisi, Qafqaza bunun millətinin heç bir aidiyyəti yoxdur. Onlar gəlmədilər. Hardan gəliblər, hamı yaxşı bilir. İkincisi, kişilikdən danışırsansa gəl kişi kimi bura. Bax, mən burada dayanmışam. Sənin Madagiz adlandırdığın Suqovşanda dayanmışam. Kişiliyin varsa, gəl bura. Yoxsa orada, İravanda oturub, banlamaqla özündən qəhrəman düzəldə bilməsən. Demişəm, bir dəfə hələ sinəsində gəzdirdiyi o dəmir dümürləri zibil yeşiyinə atsın. Onların heç bir qəpiklik də qiyməti yoxdur. Statın sonu. Oktyabrın 3-də Beynəlxalq Jurnalistlər Konsorsiumu dünya liderlərinin offshore sistemləri ilə güman olunan əlaqələrini əks etdirən Pandora sənədlərini yayımlayıblar. Sənədlərdə 100-dən çox milyarderin, 35 dünya liderinin və 400 dövlət rəsmisinin sövdələşmələri göstərilib. Jurnalistlər bunu offshore hesablarının sızması tarixində ən böyük hadisə adlandırırlar. Sənədlərdə 117 ölkədən olan 600 jurnalistin reportajı yayımlanıb. Burada sızma lardan əldə olunan 11,9 milyon sənədin analiz olunduğu deyilir. Beynəlxalq Jurnalistlər Konsorsiumunun nümayəndəsi mətbuat açıqlamasında deyib ki, konsorsiumun əlinə 12 milyondan çox sənəd keçib. O, dünya miqyasında dövlət liderləri və ali mənsəb sahibləri barəsində yeni səs-küylü materialların yayımlanacağına işarə edib. Müdafiə Nazirliyindən verilən məlumata görə Gürcüstanda Azərbaycan, Türkiyə və Gürcüstan hərbi qulluqçularının iştirakı ilə Eternity 2021 kompüter dəstəkli komanda qərargah təlimi başlayıb. Təlimlər oktyabrın 8-nədək davam edəcək. Nəzəri və praktiki hissədən ibarət olan təlimdə 3 ölkənin hərbi qulluqçuları və aidiyyəti dövlət qurumlarının nümayəndələri regional iqtisadi layihələrin mühafizəsinin təşkili üzrə tapşırıqlar icra edəcəklər. Təlimlər Gürcüstanın Tbilisi şəhərində keçirilir. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Leyla Abdullayeva İran Xarici İşlər Nazirinin müsahibəsini şərh edib. O, bildirib ki, Azərbaycan və İran sərhədi yaxınlığında hər hansı üçüncü qüvvələrin olması bu qüvvələrin təhrik edici cəhdləri ilə bağlı iddiaları qəbul etmirik. Çünki bu fikirlərin heç bir əsası yoxdur. Ümumiyyətlə, Azərbaycan ərazisində nə dövlətimizə, nə də qonşu ölkələrə təhdid doğura biləcək hər hansı qüvvələrin, o cümlədən terrorçu ünsürlərin mövcudluğu müzakirə mövzusu ola bilməz. Əsaslar olsun ki, hələ 44 günlük vətən müharibəsi zamanı bəzi tərəflər tamamilə əsassız şəkildə bu kimi iddiaları səsləndirirdi. O zaman da bəyan etmişdik, indi də təkrar edirik ki, bu kimi iddiaların heç bir əsası yoxdur və bugünədək Azərbaycan tərəfinə bu xüsusda heç bir dəlil təqdim edilməyib, deyə Leyla Abdullayeva bildirib. Daha sonra Abdullayev deyib ki, Azərbaycanın İran ilə sərhədi 130 kilometrdən çox hissəsi uzun illər Ermənistanın işğalı altında olub. Təəssüf ki, bu illər ərzində dost İran dövlətinin sərhədimizin bir hissəsinin işğal altında olması ilə bağlı indiki kimi qəti reaksiyasını eşitməmişik. Gürcüstanın baş naziri İrakli Qaribaşvili Mixail Saakaşvilinin həbs olunmayacağı təqdirdə Gürcüstanda nələr baş verəcəyi barədə İmedi televiziyasına müsahibə verib. Onun müsahibəsi Gürcüstanda böyük səs-küyə səbəb olub. Baş nazir deyib ki, Saakaşvili oktyabrın 3-də keçirilməsi nəzərdə tutulan mitinqdə müxalifətçilərin ölümünü göz önünə alaraq ölkədə böyük ixtişaş yaratmağa çalışıb. Qaribaşvili iddia edib ki, xüsusi xidmət orqanlarının verdiyi məlumata görə 10 min insanın səfərbər olduğu mitinqlərdə polis Saakaşvilini saxlamaq üçün xüsusi vasitələrdən istifadə etməli olacaqdır. Bu zaman müxalifətçilər və polis arasında mübahisə düşəcəkdir və böyük bir ehtimal müxalifət liderlərindən kimlərsə öləcəkdilər. Bununla da hakimiyyətin legitimsizliyi məsələsi qaldırılacaqdır, hökumətin istifası və növbədən kənar seçkilərə gediləcəkdir. Baş nazirin sözlərinə görə Vahid Milli Hərəkət
партиясында бұл планла бағлы ектелік олмайып вә партияның лидері Ника Мелия хадиселерін белі жәрейін әтмәсінен әлігін олып. Кешміш президент Саакашвилінің экстратисия мәселесіне тоқынан башназир дейіп ки, Саакашвили Гүрчістанда жазасыны там чектіктен сонра істедігі өлкеге қайда білер. Башназирин ашықламаларындан сонра Михаил Саакашвили хәпсханадан тарафтарларына мүрәжәт ұнбанлайып. О мүрәжәтіне дейіп ки, бізнен ки гүчтен düşməmişik, həm də daha mübariz olmuşuq. Sizinlə fəxr edirəm. Ukrayna prezidenti Vladimir Zelenski də Mikhail Saakashvili'nin müdafiəsinə qalxıb. Xatırladaq ki, Mikhail Saakashvili Ukrayna İslahatlar Şurasının rəhbəri vəzifəsini icra edir. Vladimir Zelenski deyib ki, Xarici İşlər Nazirliyi və Gürcüstandakı səfirliklər də daxil olmaqla bütün qurumlar, Gürcüstanın Ukraynadakı səfiri, nazirlər kabinetləri arasında baş nazirlər səviyyəsində bu məsələ ilə məşğul olacaqlar. Zelenski eyni zamanda Mikhail Saakashvili'nin Gürcüstana getmək qərarının yanlış olduğunu da deyib və əlavə edib ki, Saakashvili'nin Gürcüstana getməsi barədə məlumatsız olub. Və sonda, oktyabrın 5-ni olan havaqda məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmurlu olacaq. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 17-19 dərəcə isti. Bakıda gecə 14-16, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu olacaq. Nisbi rütubət 70-80% təşkil edəcək. Tibbi meteoroloji proqnoza gəlincə, isə oktyabrın 5-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü və rütubətli hava şəraiti gözlənilir ki, bu da metohəssas insanlar üçün əlverişsiz hava şəraitidir. Azərbaycanın rayonlarında da arabir yağış yağacağı gözlənilir, bəzi yerlərdə leysan xarakterli olacaq, dağlara qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 10-14, gündüz 14-17 dərəcə isti, dağlarda gecə 0-4, gündüz 4-7 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.